Aleksandriya şəhərində yerləşən Fort Ward Muzeyi tarixi dəyər daşıyır. Muzey Amerikanın vətəndaş müharibəsi zamanı paytaxt Vaşinqtonu qorumaq üçün inşa edilən hərbi qərargahlardan biridir. Fort Ward, Vaşinqtonu qoruyan 5 böyük qərargahdan biridir. Bugün bu qərargah muzey olaraq xidmət edir. Muzeyə vətəndaş müharibəsi zamanı həlak olan dəniz zabiti James Harmon Ward'ın adı verilib. Hərbi hissənin qala divarlarının 95% qorunub saxlanıb. Ziyarətçilər bu muzeydə vətəndaş müharibəsi zamanı istifadə olunan silahlardan tutmuş, top və digər atəş vasitələrini yaxından görmək şansı qazanır. Bundan başqa qərargahın içində kilsə, məzarlıq, hərbi silahların qorunduğu zirzəmilər kimi məkanlar da var. 18 hektarlıq ərazisi olan muzey həmçinin olduqca böyük bir gəzinti parkıdır. Hər il burada tələbələr üçün turlar, konferanslar, savaşa aid tamaşalar və bu kimi müxtəlif tədbirlər keçirilir. Hərbi qərargahın sadəcə bir hissəsi ziyarətçilərə açıqdır. Bu hissədə görə biləcəyiniz maraqlı məkanlardan biri müharibə dövründə əsasən zabitlərin yaşadığı daxmaların maketidir. Bu daxma maketləri 19-cu əsrdə yaşayan zabitlərin evlərinin nümunəsindən hazırlanıb. Muzeyin ana binasında isə savaşa aid tarixi əşyalar qorunur. O dönəm əskərlərinin şəxsi əşyalarından tutmuş uniformasına qədər, yaralanan əskərlərin istifadə etdiyi tibbi müalicə vasitələrinə kimi bir çox maraqlı əşyalar görə bilərsiniz. Həmçinin muzeydə Amerikanın vətəndaş müharibəsində iştirak edən əskərlərin xatirəsini daşıyan heykəllər nümayiş olunur. Amerika Birləşmiş Ştatlarının tarixində önəmli rolu olan Fort Ward Muzeyinə giriş pulsuzdur. Aleksandriyadan Nərmin Zeynallı, Amerikanın səsi üçün.